ində gizlənib. Necə ki, bəziləri LCB ideologiyasında gizlənib. Elə də bu hakimiyyətdən qovulub və dövlətin malını, pulunu, mülkünü talayıb, xalqın pulunu talayanlar bu günləri də Heydər Əliyev ideologiyası altında gizlənə bilirlər. Lakin biz onları bilirik və Azərbaycan xalqı da bilir ki, həmin şəxslər kimlərdir. Həmin şəxslər hansı dövlətlərə xidmət aparır və həmin şəxslər hansı dövlətlərin himayəsi altındadır. Bir zamanlar var idi ki, həmin məmurlar artıq ölkədə fəaliyyət göstərmirdilər. Artıq onlar formal olaraq Azərbaycanda bir özlərinin bir nazirliklərində sadəcə olaraq bir kresloları var idi, bir stolları var idi. Bir də əllərində imzaları var idi. Lakin onlar bütün mülklərini və müəyyən qədər ə gələcək həyatlarını Londonda, Avropada, Türkiyədə və ya digər ölkələrdə qurmuşdular artıq. Bunlar Amerikada da qurmuşdular. Və elə düşünürdülər ki, bunlar artıq bilirsiz necədir, müəyyən bir böyük bir ambisiyaları artıq yaranmışdı ki, bunlar 90-cı illərdəki hakimiyyət ə, hərisliyi var idi. Artıq bəzilərindən gəlir söhbət. Lakin onlar lazımi cəzasını tapdılar və hal-hazırda kənarlaşdırılıblar və Ali Başkomandan bu gün xalqın sözünü deyir. Ali Başkomandan bu gün xalqın yanındadır. Azərbaycan e, Respublikasının gələcək planlarında belə ölkə rəhbərimiz xalqın fikirlərini nəzərə alır. Lakin biz də xalq olaraq təmiz niyyətli, saf niyyətli, doğru düzgün dövlətimizin inkişafı naminə biz heç bir zaman radikal ünsürlərə və Çökü və zatı bilinməyən siyasi partiyalara heç bir halda ayaq yeri verməli deyilik ki, həmin şəxslər bizlərin üzərindən, Azərbaycan xalqının üzərindən müəyyən bir manipulyasiya etsinlər. Necə ki bu günləri hansı ki, dövlətin daxilində oturub nazir vəzifəsində xidmət aparan Azərsuyun və onun daxilində digər hansı ki, qurumlar var ki, bu günkü günü Ə, suyun qiymətinin bahalaşdırılması ilə bağlı müəyyən bir oyunlar apardılar və apardılar da və axırda bu suyun bahalaşması artıq benzin qiymətinədir. Yəni bir məsələ var ki, Azərbaycanda həqiqətən də suyun artırılmasına heç bir ehtiyac yox idi. Yəni bu birbaşa da buna ehtiyac duyulmurdu. Sadəcə olaraq həmin o nazir, həmin o qorxmaz adlı deyilən bir şəxs nazir Bütüncü günə Azərbaycanda olan mülkləri yenə deyim, bizə maraqlı deyil, amma faktiki olaraq, həqiqət olaraq onun təbəticliyində və onun e, gəlir mənbəyi olan müəyyən böyük bir obyektləri var ki, hansı ki, onlar hal-hazırda Azərbaycanda 1 nömrəli hamam, sauna, e, belə deyək də, monopoliyasını özündə cəmləşdirib və Bakının digər ucundan digər ucuna qədər bütün hamamlar artıq ə Qocmaz cənab cənab Nazir Qocmaz müəllimin tələbçiliyindədir və həvazıda onun gəlir mənbəyidir. Lakin bir məsələ var ki, həmin o şəxs, həmin o Nazir həmin o hamamları düşünüb iqtisadi vəziyyətini tarazlaya bilirsə, nə üçün Azərbaycanında həmin o suyun qiymətlərini tarazlaya bilmir? Nə üçün? Və bu günləri cənab prezident yenə deyir. Xüsusi qeyd edir ki, Bunlar mənə bunu təklif edirlər. Lakin bunlar dövlət hesabına formalaşır. Boş-boşuna lazımsız dükkanlı məfdilər çəkilir, lazımsız müxtərl əldə olunur və həmin o Milli Bankın rəhbərinə də ünvanlanmış həmin söz, hansı ki, ə, Azərbaycanda xalq arasında etiraza səbəb olmuş həmin o Milli Bankın yeni binasının tikilişinə də bağlı bir mesaj oldu. Və o mesaj xalqa idi ki, əziz və hörmətli xalqım, mən sizi başa düşürəm. Bəli, doğrudan da 200 milyondan artıq ayrılan o binaya pul doğrudan da israfçılıqdır. Baxmayaraq ki, onun layihəsi 1 il öncə hazırlanmışdı. Və həmin zaman müharibə dövrü değildi. Və lakin həmin onun israfçılıq olduğunu və cənab prezident dolayısı ilə xalqımıza çatdırdı və artıq biz o mesajları lazımi qədər götürməlik və bilməlik, başa düşməlik. E, başa düşürük də. Lakin bu günləri Azərsu İdarəsi, e, Azərsu Nazirliyi belə deyək, idarədə nazirliyim. Mən hələ də o strukturun hansı fəaliyyətlə məşğul olduğunu mən tam aydınlaşdıra bilməmişəm. Lakin buna baxmayaraq xalqımızın haqlı narazılıqları var. Necə olur ki, suyun və coğrafi təbiəti Azərbaycanda geniş bir mənbəyi olan bir suyu Azərbaycan da bu günkü günü qaldırıb edirlər 70 qəpik. Bu heç bir halda məntiqə uyğun deyil. Heç bir halda uyğun deyil. Bu günləri e, mən e, bundan öncəki videolarımda e, Tarix şurası haqqında geniş bir e, tənqidi bir fikrim olub və ondan üzərindən müəyyən bir insanlar, müəyyən bir vəzifəli şəxslər mənim üzərimə bir Elə düşünürdülər ki, baskı ilə gəlirlər. Lakin bu elə deyildi və o baskılar onların gözünə girdi və onların özlərinə qayıtdı və onlar öz yerlərini bildilər. Oturdular o özlə, özləri öz yerlərində. Və bu günlərdə həmin şəxslərə səsləri çıxmır. Və bu gün həmin şəxslərə səslənirəm. Hardasınız? Niyə yoxsunuz bu xalqın yanında? Niyə bu xalqın hər bir probleminə hər bir kəs İlham Əliyev dedikdən sonra Problemlər ösərləni tapır. Nə üçün? Niyə siz həmin məmurlar, cənab prezident İlham Əliyev deyilməmişdən öncə bu xalqın probleminə yanmırsınız? Niyə onlara e, belə deyək də əl uzatmırsınız? Çünki uzatmaq niyyətində deyilsiniz. Çünki siz məmurlar hələ də hədəf olaraq Azərbaycan xalqını İlham Əliyevə göstərirsiniz. Və biriniz bir işə yaramırsınız. Biraz sıxıntıya düşən kimi həmin məruzə edirsiniz ki, lazım orqanlara ki, təlif şurasından bir qərar alasınız ki, suyun qiyməti qalxsın, benzinin qiyməti qalxsın, sabah işığının da qiyməti qalxacaq, qazın da qiyməti qalxacaq və digər məsələlərdə özünüzü müdafiə etmək üçün nə isə qaldırırsınız və aradan çıxırsınız. Səbəbi də göstərənə deyirsiniz ki, bizim xərclərimiz çatmırdı, bizim müəyyən qədər xərclərimiz E, belədiya yetmirdi, müəyyən qədər problemlərimiz var idi, borclarımız var idi, xarici borclarımız var idi və digər-digər məsələlər arqument gətirirsiniz. Bu bəhsində yanlışdır. Əgər siz nəyisə təhlil edə bilmirsinizsə, Azərbaycanda o qədər ali savatlı, həqiqətən də doğru-düzgün iqtisadiyyatı yürüdə bilən ən yüksək səviyyədə ali təhsil almış insanlar var ki, bu günkü gün siz nazir vəzifəsindən qat-qat üstün şəkildə fəaliyyət göstərə bilər. O şəxsləri də siz Yaxın buraxmırsınız ki, nə var nə var sizin səhərci günü vəzifənizi əlinizdən ala bilər və yaxud da həmin insanlar bir addım öne gedə bilərlər. Siz bunu da bəyənmirsiniz. Hörmətli qorxmaz müəllim. Bəs bu xalq, bu cemaahat, bu millət müharibədən yeni çıxmış bir dövlət ən vacib olan şey sudusa bizə. O suyun üzərindən niyə bu dövləti, bu xalqı məhv edirsiniz? Nə qiymət qalmalı idi? Həssi ki bu günləri qiymət qalxmalı değildi. Bəlkə də 5 aydan sonra, bəlkə də 8 aydan sonra, bəlkə də 1 ildən sonra o suyun qalxmasına heç bir narazılıq yarada bilməzdi. Heç kim də narazı olmazdı. Amma bu günləri siz müharibədən çıxmış yeni bir xalqı, müharibədən çıxmış yeni bir dövlətin yenidən siz zərbə olaraq vurursunuz. Necə ki bunu gecəylə Tarix şurası benzin qiymətlərinin qalxması ilə bağlayıbmışdı. Niyə də siz idirsiniz bunu? öz başınıza siz. Və bu günləri həmin məsələləri bütün ayə şeyə aydınlığı ölkə rəhbəri öz müsahibəsində verdi. Hər bir məmur öz işindən məşğul olmalıdır. Lazımsız, lazımsız, e, bilisiz nə tərdir. Yersiz olaraq qərarlar verməklə, yersiz olaraq bu xalqı haqqının narazı salmaqla siz Azərbaycanın gələcək e, inkişafına da zədə vurmuş olursunuz. Sizin xidmətləriniz kimədir? Azərbaycan dövlətinədir, yoxsa başqa dövlətlərədir. Ya bu dövlətə xidmət aparırsınızsa, bu dövlətin işlədiyi sudan, yediyi yeməkdən, qazandığı puldan qazanırsınızsa, bu xalqa xidmət aparın. Mən sizi başa düşürəm. Siz bu xalqın işlədiyi sudan içmirsiniz. Siz bu xalqın yediyi yeməkdən yemirsiniz. Siz bu xalqın qazandığı yerdən pul qazanmırsınız. Siz digərlərdən pul qazanırsınız. Başqa yerlərdən su içirsiniz. Başqa yerlərdən yemək yeyirsiniz. Və sizin qazandığınız bu xalqdan deyil. Siz bu xalqdan qazanmırsınız. Siz bu xalqdan oğurluyursunuz. Və həmin oğurladıqlarınız zamanla hər biri burnunuzdan gələcək. Zamanla hər biri